Böyük sənətkarların abidəsini yaratmaq böyük məsuliyyət tələb edir. Nizaminin heykəlləri üzərində o uzun illər işləyib. Bilirsiniz ki, onun bir neçə variantı var və o yaratdığı variantların hamısı da həyata tətbiqini tapıb. Мой первый педагог по скульптуре, профессиональный педагог был Фуад Абдурахман. O heykəli, yəni Füzulinin təsəvvür elədiyi, yaratmaq istədiyi obrazını yuxusunda Каждое произведение у него пропущено через его сердце. Fuad müəllim bütün bu əziyyətlərə baxmayaraq çox götür qoy eləyirdi hər işində. Известный азербайджанский скульптор учился в этих стенах Академии художеств. Bakıda ilk şair heykəli Mirzə Ələkbər Sabirə ucaldılan abidədir ki, 1922-ci ildə yüksəldilib. Və bundan 15-20 il sonra Fuad Əbdürrəhmanovun heykəlləri meydana çıxır ki, onlar dünya heykəltaraşlığının ən gözəl inciləri səviyyəsində olan əsərlərdir. Bakını gəzərkən insanları ayaq saxlamağa, düşünməyə və tariximizi xatırlamağa vadar edən möhtəşəm abidələrlə rastlaşırıq. Dahi Nizami, bütün zamanların böyük söz ustadı Füzuli, qəhrəmanlıq simvolu Mehdi Hüseynzadə və ya Azərbaycan qadınının obrazı. Bütün bu personajları milli təfəkkür prizmasından qavradıqda tariximizlə, insanlığa böyük töhfələr vermiş tarixi şəxsiyyətlərimizlə fəxr edirik. Bu anlarda bəlkə çox az adam bu heykəllərin nə zaman və kim tərəfindən yaradıldığı barədə düşünür. Bu əsərlərin özü, onların möhtəşəmliyi və monumentallığı insanları o qədər cəlb edir ki, onun yaradıcısı haqqında düşüncələr adətən arxa plana keçir. Bu hər şeydən əvvəl bir sənətkarın yaradıcılıq uğurudur. Onun peşəkarlıq məharətinin ən yüksək göstəricisidir. Onun rəsm müəllimi çağırıb deyəndə ki, bu uşaq çox istedadlıdır, onu burada saxlamayın, aparın Bakıya. Valideynlər həmin müəllimin sözünə baxaraq 1928-ci ildə Bakıya köçürlər. Və Fuad Abdurrahmanov Bakıdakı rəssamlıq çexinə daxil olur. Amma rəssamlıq çexinində heykəltaraşlıq fakültəsi yox idi, o sonradan yaranmışdı. Fuad Abdurrahmanov özünü 1933-cü ildə göstərə bildi. O, Firdosunun 1100 illiyi ilə təşkil olunmuş sərgidə Firdosunun Şahnamə əsərindən bir obrazın heykəlini yaratdı. Bu heykəl 18 yaşında yaradılmışdı. Bundan sonra Fuad Abdurrahmanov Haqverdiyevin, Asəf Zeynallının, Müslüm Bağamayevin, Cəfər Cabarlının portretlərini yaradır. Ondan ilk möhtəşəm heykəli Füzuli abidəsidir. O abidə Nizami Muzeyinin eyvanında qoyulur. O Füzuli abidəsinin üzərində aylarla düşünürmüş Fuad Əbdürrəhmanov və alınmırmış. Və Şükufə xanımın Fuadın öz dilindən ona söylədiklərinin mənim xatirində qalan hekayəti budur ki, günlərin birində səhər vaxtından daha erkən, yəni hər zaman yuxudan ayıldığından daha tez oyanır və tez eskiz eləməyə başlayır ki, nəhayət tapdım. O heykəli, yəni Füzulinin təsəvvür elədiyi, yaratmaq istədiyi obrazını yuxusunda tapır. 1935-ci ildə Leningradda Ali Rəssamlıq, Repin adına Ali Rəssamlıq Akademiyasına daxil olur. Fuad Abdurrahmanov учился в Академии художеств в Петербурге, тогда в Ленинграде, с 1935 по 1940 год. И был учеником Матвея Генриховича Манезера, замечательного скульптора. Это одна из самых ярких таких фигур
Манезер в Академии художеств, поэтому у Фуада, первого азербайджанского художника, как кажется, в стенах Академии художеств, были замечательные наставники, замечательные учителя. И в юном возрасте она как-то его сформировала, и мы очень гордимся этим. Мы гордимся, что мастер, известный азербайджанский скульптор, учился в этих стенах Академии художеств. Leningrad təhsil illərində əlbəttə Fuad Abdurrahmanov daha da püxtələşdi və 40-cı ildə Bakıya qayıtdı. 41-ci ildə Azərbaycan Nizami Gəncəvinin anadan olmasının 800 illiyini bayram eləməli idi. Xalqın gözü də, qəlbi də, vicdanı da sənsən. Müsabiqə elan edilir ki, Nizami Gəncəvinin rəsm portreti yaradılsın, eləcə də Bakı şəhərində onun abidəsi ucaldılsın. Heykəl müsabiqəsində vəziyyət xeyli mürəkkəbləşir. Birinci yeri heç kəsə vermirlər və o zaman ikinci yeri Anikuşin tutur. У него была сидящая фигура. Он получил первую премию, хотя мне кажется, что на этой площади сидящую фигуру делать не надо было. И Фуад Абдурахманов правильно сделал, и те, кто принял у него уже потом, без конкурса, просто поручил ему это сделать, потому что у него было второе место. Fuad'ın əsəri münsiflərin diqqətini cəlb eləyir və təklif eləyirlər ki, bunun üzərində bir qədər də işlər. Tərkəcəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər gecəm oldu kədər, qüssə fəlakət sənsiz. Hər nəfəs çəkdim qədər, yetdim o sahər sənsiz. Hər nəfəs çəkdim qədər, yetdim o saat sənsin. Nizaminin heykəlləri üzərində o uzun illər işləyib. Bilirsiniz ki, onun bir neçə variantı var və o yaratdığı variantların hamısı da həyata tətbiqini tapıb. Nizaminin böyüklüyünü, onun müdrikliyini monumental sənətin dili ilə tamaşaçıya çatdırmaq üçün şairin əsərlərini dərindən öyrənmək, uzun müddət axtarış aparmaq lazımdır. Böyük sənətkarların abidəsini yaratmaq böyük məsuliyyət tələb edir. Rodenin Balzaki, Apikuşinin Puşkini doğrudan da böyük sənətkarlara layiq əsərlərdir. Bu əsərlər həm də böyük zəhmətin yorulmaz axtarışlarının məhsuludur. 1945-ci ildə şairin abidəsinin yaradılması mənə tapşırılanda böyük məsuliyyət hissi ilə işə başladım. Abidə hazır olduqdan sonra şairin vətəni Gəncədə qoyuldu. 2 il sonra yenə Nizami obrazı üzərində işləməli oldu. Bu dəfə heykəl Bakıda qoyuldu. 1953-cü ildə mərmərdən Nizaminin büstünü hazırladım. İndi həmin büst Moskva Dövlət Universitetinin foyesində dünya klassiklərinin heykəlləri sırasındadır. Hər dəfə Nizami obrazı üzərində işlərkən yeni axtarışlar aparırdım. Çalışırdım ki, mütəfəkkir şairin obrazını tamaşaçıya çatdıra bilim. Abidə üzərində işlərkən əməkdar incəsənət xadimi Qəzənfər Xalıqovun yaratdığı obrazın sxemini əsas götürmüşəm. Mən bundan sonra Nizami obrazı üzərində işləyən gənc rəssam və heykəltaraşlara da bu prinsipə sadiq qalmağı tövsiyə edərdim. Hər dəfə Nizaminin əsərlərini oxuyarkən yeni fikirlər meydana çıxır. Mənə elə gəlir ki, gələcəkdə də Nizami mövzularında axtarışları davam etdirmək lazımdır. Mən Nizami Gəncəvinin Gəncədəki abidəsində görmüşəm. Düzdür, onda mən xeydaq kiçik idim, amma yadıma gəlir o abidənin qoyuluşunun təntənəli günləri mənim yadıma gəlir. Dahi şair və mütəfəkkir Nizami Gəncəvinin xatirəsini əbədiləşdirmək üçün
Kirovabad'da kurulan yeni abidenin tenteneli açılışı oldu. Aydan mı, güneşten mi yarandın, de neden sen? Halkın gözü de, kalbi de, vicdanı da sensen. Ölmez bu güzel aleme idrakla gelenler, mana evinin sırrını vicdanla bilenler. Можно сказать, первым скульптором в Азербайджане Фуад Абдурахманов. Первым скульптором в Азербайджане был он, и впервые он вышел для Гянджата, это Кировабад назывался, образ Низами создал он, за который получил лауреатскую. Многие думают, что за Бакинского получил он лауреата Низами, а это нет, за Кировабадского он получил. Hal-hazırda Nizami'nin abidəsi Bakıda, Gəncədə, Moskvada, Lüksemburqda uçalır. 1983-cü ildə yadıma gəlir ki, bir dəstə buradan təyyarə ilə yola düşdük Moskvaya, Moskvadan da Lüksemburqa. Biz orada böyük bir dəstə idi, görkəmli mədəniyyət incə sənət xadimləri idi. Onların içində mərhum Müslüm Ağamayev'in böyük dahi sənətkarımız, o da var idi. Kerim Kerimov var idi bizim böyük biri. Yani böyük bir dəstə geçmişdi. Gedəndə buradan özümüzlə Nizami'nin heykəlinə varmışdıq. Böyük sənətkarımız Fuad Əbdürrəhmanovun əsəri idi. Onu orada biz ucaltdıq. Çox böyük təntənə ilə qarşılandı. Səfirliyin həyatında elə bir ki, səfirlik bir Azərbaycanda qoyuldu heykəl elə bir. Çünki o qədər yüksək qarşılandı. Yani Nizami'nin şöhreti, adı, eserleri bizden kabah geçmişti Lüksemburg'a, Avrupa'ya. Şimdi Nizami'nin özüne apardık, heykeline apardık, abidesine apardık. O abidem şimdi de oradadır. Ve Azerbaycan hakkında güzel tesevvür yaradır. Böyük sənətkarın böyük eseri, bak bu cür böyle yadda kalır, yaşadır, halk hakkında bir şey söylüyor. Мой первый педагог по скульптуре, профессиональный педагог был Фуад Абдурахманов. Он один, 4 года приблизительно преподавал в художественном училище имени Азимзады, теперешнее, так, ну, сейчас это колледж, значит, он преподавал в скульптурном классе. С первого класса я к нему поступил к нему Житокай Мамедов, поступил еще Валентин Бублев, бакинец наш, и Фаик Ахмедов. А с ним, с педагогом, ну, я работаю очень часто. Он ко мне приходил, когда он же преподаватель был, а я, наоборот, старался заниматься этим делом. Еще я могу единственное, что сказать. Он, в отличие от некоторых товарищей своих по цеху и по жизни, был очень человеком строгим, принципиальным. Вот правда есть, неправда есть. Халтура есть, не халтура есть. Честно, предельно был профессионально принципиален и честен. Ильич, дефеден меня мишими кабул этти. Sonra özü yaxınlaşdı, dedi ki, harada oxuyursan, necə oxuyursan, kimdir müəllimlərin? Bunların hamısını öyrənəndən sonra mən onun o, necə deyim, zəhminin qarşısında gözəl bir insan obrazında gördüm. Uçoba proxodil normalno. Çelovek on был очень сдержанный. Такой, ну, как бы сказать, не... С виду не энергичный, медлительный такой немножко. К работе относился профессиональной своей очень строго, очень серьезно и работал очень тщательно и долго над каждой работой. Мы смотрели, так пытались тоже что-то учесть из этого. Дело в том, что
художественное училище помещалось в зале немецкой церкви, так называемой кирхи, где сейчас концертный органный зал. После памятника Кирову его оставили скульпторам. Вот там же и преподавал сперва Фуад Абдурахманов, а потом Джалал Карягды. Фуад Абдурахмановым abdeler, güzel abdelerinden biri de Sovet İttifakı kahramanı Həzi Aslanovun abidəsidir. Həmin abidə kahramanın ölümündən sonra onun qəbri üstündə ucaldılmış Dağüstü Parkda yerləşən abidəsidir. Mənim yaxşı yadıma gəlir Həzi Aslanov rəhmətə gəlinləri bura gətirmişlər, onu Bakıya gətirmişlər. Deyilindir. O yuxarıda onun qəbir üstün heykəlini o düzəltmişdi. Elə burada işləyirdi şeyini, portreti. Bir dəfə mən onunla söhbətində soruşdum ki, onun məşhur o azad qadın heykəli, hal-hazırda Bakıda ucalan heykəlin prototipi kimdir? O mənə dedi ki, bu Sevil və İzzət Orucovanın prototipidir. Həqiqətən Sevil obrazının o 1931-ci ildə film çəkilərkən İzzət Orucovanı da yaxından tanıyırdı, o filmə də baxmışdı və sonradan illər keçəndən sonra İzzət Orucovanın elə bilin ki, abidəsini ucaqdı həmin o azad qadın heykəlində. Fuad Abdurahmanov yaradıcılığını bütövlükdə göz önünə gətirdikdə, milli tariximizin ən parlaq zamanlarını, milli düşüncəmizin təkamül prosesinin ən görkəmli şəxsiyyətlərini birlikdə bir arada sıralanmış halda görürük. Və sənətkarın diqqətini bu zirvələrə cəlb edən nə olmuşdu? Sözsüz ki, onun öz xalqına, onun tarixinə və mədəniyyətinə olan böyük sevgisi, tariximizlə və mədəniyyətimizlə yaşadığı qürur hissləri. Ürəyində öz xalqına belə böyük bir sevgini yaşadan və onu monumental heykəllərə çevirən Fuad Abdurahmanov milli heykəltaraşlığımızın əsasını qoyub, onun ilk milli məktəbini yaradıb. Onun yaratdığı sənət əsərləri təkcə Azərbaycanda yox, bir sıra xarici ölkələrdə də həyata vəsiqə qazanıb və bu gün də yaşayır. O vaxt o Manqolustandan zakazlar alırdı. Birinin adı yanında Çöy Balsan, onların prezidentiydi Manqolustan. Bir neçə ilə biyuslar eləyirdi orada. Çox belə interesli işləyirdi. Mən gedib baxırdım, öyrənirdim də ondan. 20-ci illərdə Monqol xalqı Suxoy Bator və Çöy Balsanın başçılığı ilə Yapon işğalçılarına qarşı azadlıq döyüşünə girdi. Monqol xalqının bu iki qəhrəman oğlunun mərmər büstlərini Azərbaycan heykəltaraşı Əbdürrəhmanov yaratdı. Sovet İttifaqının həyatında böyük bir hadisə hesab edilən Tacikistanda 1957-ci ildə Rudəkinin 1100 illik yubileyi keçirilməli idi. Sovet İttifaqının müxtəlif köşələrində çoxlu heykəltaraşlar vardı. Ən məşhur heykəltaraşlar vardı. Amma onlara deyil, cavan, sənətdə bəlkə də ilk böyük uğurlarını qazanmış Fuad Abdurahmanova üz tutulur. Çünki görürdülər ki, Fuad Abdurahmanovun yaradıcılıq ruhuna xas olan o klassiklərlə həmnəfəs olmaq siqləti elə güclüdür ki, orta əsr adamını, orta əsr mütəfəkkirini, orta əsrin müstəsna şairinin obrazını yaratsa-yaratsa, ən bəyənilənini ortaya qoysa-qoysa elə Fuad Abdurahmanov eləyər və sifariş verirlər Fuad Abdurahmanova. Və xoşbəxtlikdən əsər üzərində işləyərkən ən xırda detallara qədər dəqiqliyi sevən Fuad Abdurahmanovun bəxti gətirmişdi. O zamanlar bir böyük alim vardı, Gerasimov. O, Rudəkinin kəllə sümüyü əsasında onun mümkün ola biləcək surətini yaratmışdı. Этот Рудаки по легенде или по достоверным источникам был когда-то ослеплен, и он был поэт слепой уже.
и очень тактично Абдурахманов это передал, дав ему трость в руку и чуть-чуть так характерным движением трость вперед. Очень сделано элегантно и хорошо этот памятник. Bu yaxınlarda qardaş Tacikistanın paytaxtı Düşənbə şəhərində Tacik Fars poeziyasının atası, böyük şair və mütəfəkkir Əbu Abdullah Rudəkiyə qoyulmuş abidənin müəllifi də həmyerlimizdir. Yazırdılar ki, o abidəni görəndən sonra, abidənin üstündəki örtük götürüləndən sonra, sanki Rudəki dirilərək Pəncirutdan bugünlərin içərisində gəlib. Bu, Azərbaycan heykəltaraşının, Azərbaycan sənətinin çox böyük qələbəsi idi. Və bundan başqa, bütün dünyanın ən müstəsna alimlərindən, qafalarından olan Əbu Əli İbn Sinanın da abidəsini yaratmaq şərəfi Fuad Əbdürrəhmanova nəsib. Buxara, qardaş Özbəyistanın zəngin abidələr şəhərindən biridir. Lakin Buxaraya ən böyük şöhrəti Şərqin böyük oğlu Əbu Əli İbn Sina gətirdi. Dahi mütəfəkkirin abidəsi üçün İmum İttifaq müsabiqəsində Fuad Əbdürrəhmanovun eskizi birinci mükafata layiq görüldü. Abidə bu meydançada ucalacaq. On начал, но потом заканчивал другой скульптор, памятник Абу Али ибн Сина для Бухары. Почему для Бухары? Потому что ибн Сина родился в Бухаре. Layihənin müəllifi memar Hacı Muxtarov, heykəlin böyüdən İsa Məmmədxanovdur. O, görkəmli sənətkarın əli ilə yaranan hər cizgini Fuadın sənətinə, ilhamına layiq əks etdirməyə çalışır. Heykəltaraşın həyat yoldaşı, fəlsəfə elmləri doktoru Profesör Şükufə Mirzəyeva işin necə getdiyinə nəzarət edir. Каждый раз я прохожу мимо Саманты Пуркуна. Фуада работ. И, по-моему, я тоже был там на открытии этой замечательной скульптуры. Потому что я познакомился и в Москве с Саматом Бургуновым. И поэтому я считал своим долгом тоже быть на его открытии. Самат Бургунов açılışında hamımız heykəltaraşlarda 5-10 нәфер var idi. Açılışına Pneuma Kombinatdan Gagarin Mostu'nun yanında köhnə kombinat var idi. Bizim heykəltaraşlıq fabrikası. Oradan o necə yüklədilər maşına, gətirdilər yerinə də. Ustanovka eləyəndə biraz tros elə bil ki əyildi, nəsə dartdı da biraz heykəli. Narahat oldu nətər, yanımda yanmışdı. Sonra qoydular ustanovka elədi, əyilmədi ki, bir yaxşı baxdır, amma yox, Fuad müəllim, hər şey yerindədir, heç nə olmayıb. O işi açılışında mən oldum, çox böyük təntənə ilə o açılışı oldu. Unudulmaz şairimiz bu gün də əzəmətlə dayanıb deyir. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, demək doğma vətənimsən, ayrılar mı könül candan, Azərbaycan, Azərbaycan. Fuad Abdurrahmanov xoşbəxt sənətkar ömrü yaşayıb. Amma ailəsi haqqında bunu demək olmaz. Leninqradda oxuduğu illərdə onun bacısı da Leninqradda, həyat yoldaşı ilə Leninqradda yaşayırdı. Onun həyat yoldaşı Əbdüləziz Salamzadə Leninqradda Elmlər Akademiyasının Tarix İnstitutunun aspiranturasını oxuyurdu. O elmlər namizədi idi, artıq ora doktoranturaya getmişdi. Günlərin bir günü, yəni 1937-ci ildə iş yerindəcə gəlib Əbdüləziz Salamzadəni həbs edirlər. Elə Fuad Abdurrahmanovun ailəsində də bütün o ağır günlər bu gündən başlayır. Bacısının ərini Bakıya gətirirlər, onu güllələyirlər. Bacısı Fəridəni isə
10 il Qazaxıstana sürgünə göndərirlər. Avrora adlı bir qız evladını da Fuad Abdurrahmanı elə bil evlatlığa götürür. Amma Fuad Abdurrahmanov əmin bacısının qızını, sonradan məşhur memar olmuş Avrora Salamzadəni evladı kimi böyüdür və ona Leninqradda təhsil verir. Avrora Salamzadə ilə onlar Şuşada bir meydanın, Üzeyir Hacıbəyov adına meydanın salınmasını layihəsini hazırlamışdılar və orada Üzeyir Hacıbəyovun heykəli də ucalır. On при нас уже женился на ханум Рахманзаде или Рахмановой. Это родная сестра Марал Рахманзаде. Она была архитектором. Они были женаты. Через какое-то время они разошлись. И Фуад Абдурахманов уже женился намного позже. Уже через много лет позже. Фуад Абдурахманов ilk дәфә Ленинградта оқыярчан, çok genç yaşlarında evlenir. Ve onun Fuad Abdurahmanov'un həmin qadından bir oğlu olur. Sonra 1941-ci ildə Böyük Vətən müharibəsi başlayır. Ailə ilə Fuadın əlaqəsi elə bil ki, qırılır müharibə illərində. Fuad Abdurahmanov haqqında sənədli film çəkiləndə məlum oldu ki, Fuad Abdurahmanovun həmin illərdə evləndiyi qadından olmuş oğlunun nəvəsi və nəticələri Leninqradda yaşayır. Özü də Abdurahmanov familiyası ilə. Отец в подростковом возрасте очень, насколько я понимаю, к этому стремился, и даже Фуад Гасанович пробовал его обучить азам скульптурного мастерства. Вот в этом наборе фотографий мы не нашли, к сожалению, фотографию, на которой отец в 15-летнем возрасте лепит голову Черномора, которая заняла какое-то место на какой-то выставке среди детских скульптурных работ. Правнучка Фуада Гасановича продолжает это отчасти, коль скоро ее специальность – западноевропейская культура и искусство. Мой дедушка Леонид Фуадович очень много рассказывал о нем, вспоминал свое детство в Баку. И всегда учил нас с сестрой быть похожими, учиться у Фуада Гасановича, изучать его творчество. И даже в своем в надписи на книге он оставил пожелание, чтобы мы подражали прадедушке Фуаду. И, возможно, отчасти поэтому я выбрала в качестве специальности историю культуры и искусства. Азербайджан СССР-нин халк рәссамы, һәйкәлтараш Фуад Абдурахманов, маһир бер сәнгатькар кими, тәшкә республикамызда түгел, бүтән өлкәмиздә белә шөһрәт казанмыштыр. Хәзерде ул таҗик халкының севимле оглы, таҗик совет әдәбиятының баниси Садреддин Айнинең һәйкәле үзәрендә эшлиер. Mənim bir təfə zakazım var idi, Nizaminin figurasını Zaqatalı şəhəri üçün. O birinci eskizə baxdı, dedi, yo, bu yaxşı deyil, xoşuma gəlmir. Sovetdə qəbul eləmədi ki, bu gedməz. Başladım işləməyə, vəbşim. 2-3 dəfə gəldilər, baxdılar, üçüncü dəfə qəbul elədi, dedi, görsən nə xeyri oldu sənə. O çox tələbkar idi də, özü bilirdi ki, necə olmalıdır bu heykəl, harada dayanacaq, yeri nə tərədir, hamısını yoxlayardı, baxardı, proyektə baxardı. Эти произведения, поскольку они сделаны с большим замечательным скульптором, каждое произведение у него пропущено через его сердце. Fuad Abdurahmanovun yaratdığı heç bir heykəldə heç bir detal təsadüfi deyil. Hər bir ən xırda detala da o son dərəcə vasvasılıqla, dəqiqliklə yanaşıb. Ona görə də Fuad Abdurahmanovun düşüncəsindən çıxmış, ürəyindən çıxmış, əllərindən çıxmış əsərlərin hər biri əbədi yaşayacaq. Misal üçün, elədiyi heykəllərin üstündə aylarla, illərlə, indi açıq deyək ki, heç kim indiki zamanədə
hələ əziyyətli yola düşmür. Amma Fuad müəllim bütün bu əziyyətlərə baxmayaraq çox götür qoy eləyirdi hər işində. Mən qeyd etdim ki, müəyyən obrazlar Fuad Abdurrahmanov bütün ömrü boyu elə bil izləyib. Bu Sevil obrazıdır, Üzeyir Hacıbəyev obrazıdır və Səməd Vurğun. İlk dəfə o Üzeyir Hacıbəyevin obrazını 1934-cü ildə hələ 19 yaşında yaradıb. Üzeyir də onda sağ idi, onu da o görmüşdü, yaxından görmüşdü, müşahidə etmişdi. Образы лучших сынов Азербайджана увековечивает скульптор Абдурахманов. Он закончил скульптурный портрет основоположника национального оперного искусства композитора Узеира Гаджибекова. Но его я любил просто как очень хорошего человека, скульптор, очень любил. Это я он видеть был красивый человек. Интересный человек. Что касается Фуада Абдурахманова, то знаю только его бессмертные работы, которые находятся в Третьяковской галерее, в Баку. И знаю книги о нем, в которых проиллюстрировано все его творчество. Очень наглядно. Все эти книги у нас дома имеются, и всей семьей периодически рассматриваем. Когда я училась на четвертом курсе, то впервые прочитала доклад на семинаре о творчестве моего прадедушки. И всех очень заинтересовало, всех очень заинтересовал мой доклад. И для многих было открытием то, что я рассказала, и даже моя преподавательница была очень под большим впечатлением и потом предложила мне повторно прочитать доклад уже перед более широкой аудиторией. Biz sənətkar kimi çox xoşbəxt olub. O sağlığında yaratdığı əsərlərin hamısının layiqli qiymətini alıb. İki dəfə Stalin mükafatı laureatı. Rəssamlıq Akademiyasının qızıl medalını, sonra Rudakiyə görə yaratdığı əsərə görə də qızıl medalı layiq görür. Fuad Abdurrahmanov единственный скульптор, который получил две сталинские премии. В то время сталинскую премию получали довольно мало, а у него было две премии. Третьей степени, правда, две премии. Одна за памятник Низами для Гянджи, а вторая за фигуру Чобана, который раньше на фасаде кукольного театра стоял. Сейчас, наверное, он в музее или в Третьяковской галерее. Потому что те скульптуры, которые получили, если они станковые, получали сталинскую премию, их приобретала Третьяковская галерея. СССР халкларының яраттығы ән гөзәл абидәләрін топлаштығы музейлерден бири. Dövlət Tretyakov Galeriyası. Fuad Abdurrahmanovun ən poetik əsərlərindən Çoban heykəli ölkələr gəzib, nəhayət Dövlət Tretyakov Galeriyasını özünə daimi məskən seçdi. Çoban sanki dağlar, düzlər dalından doğma vətənini seyrə dalıb. Bu abidəyə görə heykəltaraş İkinci dəfə SSR dövlət mükafatına layiq görüldü. Əlli 6 yaşını bitirdi, may ayının 10-unda olmuşdu. 56 yaşı bitəndən bir ay sonra dünyasını dəyişdi. Artıq xəstə idi, onda da xəstə idi. Onun dəfn mərasimi də çox təntənəli oldu.
Riyaset heyetinde koymuştu onun cenazesi. İzdihamlı bir dəfn mərasimi keçirildi ve onu Fəxri Xiyabana getirdiler. Fəxri Xiyabanda da xeyli adam toplaşmıştı. После его смерти в 78 году вместе с отцом я посещал Баку, был на его могиле, но все это, конечно, не может идти в сравнение с возможностью общения с ним тогда, когда он был жив. Фуат Абдурахмановын сон әсәрләрендән бире дә Мехди Хөсәйнзадәнең абидәседе. Бу абидә Fuat Abdurrahmanov'un ölümünden 2 il sonra, 1973 yılında açıldı. Açılışta bizim ulu önderimiz Heydər Əliyev de iştirak edirdi. Heydər Əliyev ümumiyyətlə Şəki hakkında danışanda demişdi ki, Şəki çok büyük şəxsiyyətlər yetiştirib. Bunların içində siyasi xadimlər, ictimai xadimlər, rəssamlar ve şairler var. Həqiqətən Fuat Abdurrahmanov da Heydər Əliyevin qeyd etdiyi kimi böyük sənətkarlardan biri idi. İftiharla düşündüğüm Fuat Abdurrahmanov hakkında həmişə də kədərlə düşünürəm. Bir ağrı hissi mənim içərimdə həmişə var. Çox qısa ömür yaşayıb. Ağrıdan odur ki, Fuat Abdurrahmanov yarada biləcəkləri əsərləri yaratmayıb. Bu əsərlər ki, Fuat Abdurrahmanovun içərisində, düşüncəsində vardı. Ömür, həyat möhlət verməyib ki, o böyük arzularını gerçəkləşdirsin. Fuat Abdurrahmanov Azərbaycan xalqı üçün dünya mədəniyyəti üçün dəyərli bir miras qoyub. Bugün bütün dünya Nizaminin, Füzulinin, Rudakinin, İbn Sina'nın simalarını Fuat Abdurrahmanovun gözləriylə görür və tanıyır. Mübaliğəsiz deyə bilərik ki, vaxtilə Üzeyir bəy Azərbaycan milli musiqi mədəniyyətimizin inkişafı üçün nələr edibsə, Fuat Abdurrahmanov da milli heykəltaraşlıq sənətimizin formalaşmasına və inkişafına o qədər böyük töhfələr verib. Belə böyük bir sənətkarın tanınması və tanıdılması bizim borcumuzdur. Təəssüf ki, Milli Heykəltaraşlıq Məktəbimizin banisinin özünə nə doğulub böyüdüyü Şəkidə, nə də paytaxtımız Bakıda bugünə də heç bir abidə qoyulmayıb. Ümid edirik ki, bu boşluq da tezliklə aradan qaldırılacaq. Və bu, həm Fuad Abdurrahmanova, həm də Azərbaycan heykəltaraşına, Azərbaycan heykəltaraşlığına ucaldılmış bir abidə olsun.